mənəvi inkişaf yolunun maniyəsi, birinci maniyə nədir? Birinci maniyə cəhildir, cəhil, nadanlıq, bilməməzlik. Ax bu bilməməzlik nə böyük faciələr yaradıb müsəlmanlar üçün tarix boyu və bugün də yaratmaqda davam edir. Əgər insanlar bilsəydilər, əgər insanlar bilsəydilər Allaha yaxınlaşmaqda nələr var? Bir dənə hədis deyim sizə İmam Sadiq əleyhissalamdan. Ma məddu əyunəhum ilə ma mətti Allah bihil əda min zəhrətil hayati dünya. Buyurur ki, əgər İnsanlar bilsəydilər ki, Allah mərifətində nələr var, nə neymətlər var. Allahın öz düşmənlərinə, yəni din düşmənlərinə verdiyi dünya neymətlərinə göz dikməzdilər. Deyib, bilsəydilər mərifətdə nə var? Belə deyək, həsrətlə dünya pərəstlərin dünyasına baxmazdılar. O dünyanı ayaq altı hesab edərdilər özləri üçün. Ayaq altı olur ya, bir şey atırsan ayağın altına. Burada o saat irad tutanlar var, mənim sözümü uzaqdan eşidənlər birisine deyəcək. Deyəcək ki, yenə bunlar başladı, dünyanı ver kafirlərə, sən ahirətə yönəl, qoy onlar dünyanı inkişaf elətdirsin, sən dünyada heç bir iş görmə, ahirətə yönəl, ahirət arzula, dünya olsun kafirlərin, ahirət möminlərin. Vallah mən belə söz demirəm, vallah bu hədislərdə bunu demirlər. Bu insafsızlıqdır İslam dininə qarşı. Bəli, əsrlər boyu bəziləri belə çatdırıb dini. Amma keçən il bir daha deyirəm, mənim söhbətlərimi xatırlayın. Mənim söhbətimin Ramazan ayında əsas istiqaməti bu idi ki, dünyasını abad eləmək üçün çalışmayan bir millətin axirəti abad ola bilməz. Axirəti abad ola bilməz. Din belə bir söz demir. İki cür münasibət olub dünyaya. Bu haşiyədə qısa. İki cür dünyaya münasibət olub. Bir münasibət budur ki, dünyanı sev və sevdiyi və görə abad elə. Bu bir münasibət. Dünyanı sev, dünyanı sevdirib bu məktəblər insana. Dünyanı sevdirib ki, sevdiyinə görə dünyanı abad eləsin. İkincisi, dünyanı sevmə və tərk elə. Üçüncüsü, dünyanı sevmə və abad elə. Bu ziddiyyət kimi görünür. Necə ola bilər insan dünyanı sevməsin, amma abad eləsin? Bu insanların yaradılışının hədəfi nədir? Allah. O Allah ki, mənim yaradılışımın məqsədidir, o mənə əmr eləyir ki, dünyanı abad eləmək sənin vəzifəndir. Mənə çatmaq istəyirsənsə, yol dünyanı abad eləməkdən keçir. Bax, əsl yol budur. Dünyaya biganə ola ola, məşuqun əmri ilə onun istədiyinə görə dünyanı abad eləyirsən, onda keyfiyyət başqa cür olur. Dünya pərəstlərin abad elədiyi dünyanı gördü. Bax, bu 21-ci əsrdir. Bu dünya ki, onlar yaradıb, bu dünya pərəstlərin yaratdığı dünyadır. Gördü, bu nəhayətidir. Düzdür, inkişaf bundan da çox ola bilər, amma mahiyyət dəyişməyəcək. Mahiyyət dəyişməyəcək. Dünyanı sevdirib inkişafa vadar edənlərin yaratdığı dünya budur göz qabağında. Məssalam. Bunu yadda saxlayın. Mən, necə deyirlər, mən ölü, siz diri. Allah sizə can sağlığı versin, görəsiz bir gün. Bu mənim dindən aldığım nəticədir. Din, dünyanı ahirət pərəst insanlar abad eləyəcək. Dünya o zaman abad olacaq ki, dünyanın yüyəni, ixtiyarı Allah pərəst, ahirət sevər insanların əlində olsun. İnsan dünyaya bigana olduqca, məşuquna, sevdiyinə yönəldicə, onun əmri ilə ki, başlayır dünyanı abad eləməyə. Deyir ki, mənim məqsədim Allahdır. Allah da deyir ki, mənə çatmaq istəyirsən, yolu bundadır ki, gedib dünyanı abad eləyəsən, inkişaf eləyəsən, tərəqqi edəsən. Və onda dünyanı abad eləmək çevrilir olur onun üçün, hər bu yolda attığı addım onu mənəvi baxımdan təkamül elətdirir və dünyanı abad eləmək də bir mənəvi işə çevrilir. Bax, dinin əsas məqsədi budur. Din belə bir dünya yaratmaq istəyir. Bu bir gün baş verəcək.
Bu bir gün baş verəcək və insanlığın xoşbəxtliyi o gün olacaq. İndi bilmirəm o nə vaxt olacaq, necə olacaq, amma bizim vəzifəmiz budur ki, bunu anladaq və buna zəmin hazırlayaq. Hədisi davam etdirək. Buyurur ki, əgər insanlar başa düşsə Allah tanımaqda nə qədər fəzilət var, Allah onlara özünü tanıtdırar. Hədis buyurur ki, bir adam Allahın mərifətinə çatsa dünyada və tələzzəzu biha, deyir, elə bir ləzzətə qərq olar ki, tələzzüzə mən ləm yəzəl fi rəvzatil cinan məə əvliya illah. Deyir, dünyadaykən elə ləzzət alır, sanki Allah dostları ilə cənnət bağlarında seyr eləyir. Və mərifətin ləzzəti bu qədərdir. Bu adamların keyfinə bax, keyfinə, həyatdan aldıqları ləzzətə bax. Mən yazdığım hədisləri oxumuram, sözümü çox uzatmaq istəmirəm. Allahdan sadəcə istəyirəm ki, o mərifətə çatmağın məhəbbətin rəyimizə daxil eləsin. Bir nəfər deyə gördüm ki, bir nəfər, neçə dənə arifdən, ya bir arifin namazına deyə fikir verirdim, namaz qılırdı, namazı bitirəndə hər dəfə əssəlamu aleykum və rəhmətullah və bərəkatuh deyəndə deyir, fəryad ucalırdı, yəni naləsi ucalırdı, qəribə bir ağlamaq halı ona üz gətirirdi, hər dəfə namazın salamını deyəndə. Deyir, mən düşünürdüm ki, bu niyə məhz bu hissəsində qeyri-ixtiyar olaraq elə bir fəryad ucalırdı. Sonra deyim, mənə aydın oldu. Yəni, necə aydın oldu mən? Mən başa düşdüm ki, bu namaza başlayandan elə bir bu mənəviyyat bağlarını seyrinə çıxır. Gözəl mənzərələr bir-bir gəzir, dolanır. Namaz bitəndə o bağın qapısından çıxmaq mərhələsində o həsrət ahı da hər dəfə çəkir. Həsrət ahı da ki, bunu tərk elədim, çıxdım. İnsan dünyadaykən bax bu dərəcələrə gedib çatmaq üçün, bu keyfləri yaşamaq üçün yaranır. Bu əzəmətdə insan gəlir özün nəyindən məhdudlaşdır. Filan yerdə yaxşı kebab verirlər. Bununla. Kebab ye, halal xoşun, nuş olsun sənə. Allah kebabı sənin üçün yaradıb. O heyvanları, bitkiləri sənin üçün yaradıb. Amma sənin bütün vücudunun potensialı budur ki, orada yaxşı kebab verirlər, orada yaxşı qutab verirlər. Budur səni, sən bunun üçün yaranmışsan ki, sənin bütün vücudun səfərbər olub bu 5-10 dənə səthi ləzzət üçün, yoxsa sən yaranmışsan ki, Allahın ərşində seyr eləyəsən, dünyada ola ola, sən bu ləzzətləri dadasan, bu ləzzətləri dadmaq yolunda da ən böyük maniyə cəhalətdir. Ma kəfərəl kafir hətta cəhilə, buyurur ki, kafir nadan olduğuna görə kafirdir, bilmədiyinə görə kafirdir. Ona görə öyrənin, çalışın, uf sözü Quranda haçan işlənib valideynlərinə, valideynlər və uf da demə. Hədislərdə uf sözü bəzən vay mənasında işlənib. Deyərsən, uf olsun, onlar ərəblər bəzən bunu vay olsun demək istəyir. İmam Sadiq əleyhissalam buyurur, xisaldadır, Şeyx Səduqun xisal kitabındadır bu hədis. İmam Sadiq əleyhissalam buyurur ki, uffil lirraculil muslim, uf olsun, vay olsun o müsəlman kişiyə ki, həftədə bir gün, cümə gününü dini elmləri öyrənməyə, elmini artırmağa sərf eləmir. Mən hərdən özümə sual verirəm, Bakıda bu qədər namaz qılan var. Cümə günü bu adamlar harada olurlar? Mənə bir nəfər izah eləsin. Bütün məscidlərdən də az çox xəbərim var. Baxıram ki, nə qədər adamlar gəlir. Baxırsan, görürsən ki, bütün məscidlərə cümə günü gələn adamların sayına baxırsan, namaz qılanların nisbətinə baxırsan, təəccüblü gəlir ki, bunlar harda olurlar cümə günü. Cümə günü ya işdən səni buraxmazlar, ya məktəbdə, universitetdə olarsan, ya da başqa necə təsəvvür eləmək olar ki, cümə günüdür, bir mömin evində namaz qılır. Bunu bir nəfər mənə izah eləsin ki, bu necə bir dindir? Bu təzə dindir, bu necə bir dindir ki, İmam deyir, uff olsun, yəni vay olsun bu möminə ki, heç olmasa həftədə bir dəfə, özü də evdə YouTube-da qulaq asmaq yox. O yaxşıdır, o zaman ki, üzürlü səbəbdən gələ bilmirsən, indi ruhanilərdən kiminsə xütbəsini evdə dinləyirsən. Amma yox, gəlmək, o fəzadan nəfəs almaq, o qədər insanın bir yerə toplaşmasının bir nuraniyyəti, mənəviyyəti olur, ondan bəhrə aparmaq, bunu İmam Sadiqin dilindən dedim ki, mən desəm, deyərsiniz ki, müştəri yığır. Yəni, bura bizim bazar açmamışıq ki, bura müştəri yığaq və kifayət qədər də
insanlar gəlir, mən bu məsciddən danışmıram ümumiyyətlə, ümumiyyətlə danışıram, cümə namazına, cümə gününə münasibətdən danışıram.